Azərbaycan Respublikasının prezidenti seçilməyimlə mənə göstərilmiş bu böyük etimada görə Azərbaycan seçicilərinə, Azərbaycan vətəndaşlarına, bütün Azərbaycan xalqına öz dərin təşəkkürümü bildirirəm. Bugün Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Heydaroğlu Əliyevin doğum günüdür. Dövlət başçımızın 62 yaşı tamam olur. 1961-ci il dekabrın 24-də Bakı şəhərində anadan olan İlham Əliyev 1967-1977-ci illərdə Bakı şəhərində orta təhsilini tamamlayıb. 1977-1982-ci illərdə Moskva Dövlət Beynəlxalq Münasibət İnstitutunda təhsil alıb. İnstitutu bitirdikdən sonra 1982-ci ildə həmin institutun aspiranturasına daxil olub. 1985-ci ildə dissertasiya müdafiə edərək tarix elmləri namizədi elmi dərəcəsini alıb və 1985-1990-cı illərdə Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun müəllimi olub. 1994-cü ildən 2003-cü ilin avqust ayınadək Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin əvvəlcə vitse-prezidenti, sonra isə birinci vitse-prezident vəzifəsində fəaliyyət göstərib. 1995-ci və 2000-ci illərdə Azərbaycan Respublikasının Milli Məclisinə üzv seçilib. 1999-cu ildə Yeni Azərbaycan Partiyası sədrinin müavini, 2001-ci ildə isə sədrin birinci müavini, 2005-ci ildə partiyanın sədri seçilib. 2001-2003-cü illərdə Avropa Şurası Parlament Assambleyasında Azərbaycan Respublikası Milli Məclisinin nümayəndə heyətinin rəhbəri olub. Avropa Şurası Parlament Assambleyasında siyasi fəaliyyəti çərçivəsində 2003-cü ildə qurumun sədr müavini və büro üzvü seçilib. 2003-cü il avqustun 4-də Milli Məclisdə təsdiq edildikdən sonra Azərbaycan Respublikasının baş naziri təyin olunub. Bununla əlaqədar deputat səlahiyyətlərinə xitam verilib. İlham Əliyev elə həmin ilin oktyabrın 15-də Azərbaycan Respublikasının prezidenti seçilib. Prezident seçkilərində seçicilərin 76%-dən çoxu İlham Əliyevin lehinə səs verib. 2008, 2013, 2018-ci illərdə keçirilən prezident seçkilərində yüksək səs çoxluğu ilə İlham Əliyev yenidən Azərbaycan Respublikasının prezidenti seçilib. Dövlətimizin başçısı bir çox ordenə, fəxri elmi ada və idman təşkilatlarının mükafatına sahibdir. Prezident İlham Əliyevin hakimiyyətdə olduğu müddət ərzində Azərbaycan hər tərəfli inkişaf mərhələsinə qədəmlərini atmış və atmaqdadır. Müzəffər Ali Başkomandan Azərbaycan Respublikası tarixinin ən böyük zəfərinin, Qarabağ zəfərinin memarıdır. Tariximizin ən parlaq zəfərini yazan İlham Əliyev torpaqlarımızı işğaldan azad etmiş və bütün dünyaya Azərbaycan xalqının, Azərbaycan ordusunun gücünü göstərmişdir. O təkcə Müzəffər Ali Başkomandan, qalib sərkərdə, qətiyyətli siyasətçi, mahir diplomat, adil dövlət başçısı və ən əsası hər zaman xalqını düşünən lider deyil. Bütün dünya onu eyni zamanda ata vəziyyətini yerinə yetirən övlad kimi tanıdı. Azərbaycan ideyası olaraq Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin doğum günü münasibəti ilə təbrik edir. Ona uzun ömür, can sağlığı və fəaliyyətində uğurlar arzulayırıq. Öz sözümü qələbəmizin ayrılmaz hissəsi olan sözlərlə tamamlamaq istəyirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.